Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Son bir neçə gün ərzində Xocalının Fərrux kəndi və ətraf yüksəkliklərin Azərbaycan ordusunun nəzarət etməsi ilə bağlı yayılan məlumatlar və bu məlumatların əksinə bəzən də bir başqa bir formatda təqdim etməyə çalışılmasını müzakirə edəcəyik. Biz zaten o ərazilərə nəzarət eləyirik. Bu barada məlumatları və deyilənləri müzakirə etmək üçün studiyamıza şair Ramaldanovu dəvət etmişik. Ehtiyatlı olan palkon nişanı, məhəbbətli qoş gəlmisiz. Xoş gəlmisiniz. Məlumatlar yayılır ki, biz yüksəklikləri azad eləmişik və yoxdur ki, fərqli məlumatlar təqdim olunur ki, bu artıq indi bizdədir artıq bu yüksəklik. Amma əslində Azərbaycan ordusu bu əraziyə nəzarət eləyirdi zətn o yüksəklikləyə və ətraf yüksəkliklərə. Bu barədə zəhmət olmasa, buyurun. Azərbaycan ordusu 44 gün Vətən müharibəsində bütün torpaqları işğalçılardan azad etdi. Və e üç taraflı bəyanamənin əsasında 10 noyabr 2020-ci ildə qol çəkilən sülhərəmli qüvvelər sülhərəmli missiyanı yerinə yetirmək üçün Azərbaycan dövlətinin icazəsi ilə ayrılmış ərazidə yerləşir və hal-hazırda da orada o missiyanı aparır. O ki qaldı Azərbaycan ordusuna, Azərbaycan ordusu Bütün Azərbaycan ərazilərinə nəzarət edir ə, və hər yerdə əməliyyat şəraiti Azərbaycan ordusunun nəzarəti altındadır. Hı -hı. Və o ki qaldı indi bu saat siz düz deyirsiniz. Yəni və Müdafiə Nazirliyi də rəsmi şəkildə ə, bu məlumatı ə, təsdiqləyib ki, Azərbaycan ordusu dəyişdirmə aparılır öz mövqeylərində. Dəyişdirmə nədir? Bilirsiniz ki, fəsil dəyişir, qar örtüyü belə deyək, artıq əriyir. Yəni müəyyən bir ərazidə dəyişikliklər aparır. Orda müəyyən bir mühəndis istehkam işləri aparır, təhlükəsizlik tədbirləri aparır. Ola bilərsin ki, hansısa istiqamətdə e, nə tərdiyələr, postlar, bələdiyyə mövqelər qabağa da çəkilir. Yenə də ərazi baxımından, təhlükəsizlik baxımından. Yəni və bu da e, çox vaxtı əlbəttə biz bəzən görürük ki, yəni bu sülhmaramlı quvvelərlə müəyyən bir şəkildə bələdiyyə ki, o, o razılaşdırılmış şəkildə aparılır. Yəni hal-hazırda bilirəm mən də cəmiyyətdə bəzən elə bir fikir yaranır ki, biz müharibəyə hazırlaşıırıq, biz müharibəyə həmişə hazırıq. Ancaq ki, yəni o o haqqında söhbət getmir. Azərbaycan ordusu yen dedirəm, öz ərazi bütövlüyünü bərpa edib və bütün istiqamətlərdən nəzarət edir. Sadəcə, sadəcə bir daha təkrirləyirəm ki, sülmərəmli qüvələrin yerləşdiyi ərazi var. Və o ərazilər Azərbaycanla razılaşdırılıb və orada o xəttlə, o belə deyək, təmas xətti deməzdin, belə deyək, əməkdaşlıq xətti var. Və o əməkdaşlıq xəttində də biz Sülmərəndi qüvələri ilə əməkdaşlıq edirik. Amma çox maraqlıdır ki, bu məlumat gündəmə gəldi, videolar yayıldı təbii ki və eyni zamanda bir anda Rusiya Müdafiə Nazirliyinin rəsmi saytında belə bir məlumat qoyuldu ki, yox, artıq razılaşdırılıb, Azərbaycan ordusundan çəkilir. Daha sonra məlumat silindi. Azərbaycan ordusu heç yerdən çəkilmir. Eee və buna ehtiyac da yoxdur, mən deyim kimi. O ki, qaldı müəyyən məlumatların, bilirsiniz bu Ukrayna-Rusiya müharibəsinin fonunda bəzi erməni pərəstlər, erməni belə deyək, Azərbaycanla Rusiyanın yeni müttəfiqlik səhidişindən sonra müəyyən bir aktivləşmə gedir. Və bu fonda eşdilirlər göstərsinlər ki, guya Azərbaycan bundan istifadə eləyir, guya Azərbaycan düşünür ki, Rusiya zəifləyib və ya xod nədir və s. Ona görə də hətta bilirsiniz ki, həzm etmək istəməyənlər də var Azərbaycan Rusiyanın bu müttəfiqlik Ə, yeni bir, bir sənədə. Ona görə indi bu saat belə bir şeylər bəzən ortaya atılır ki, və hətta Rusiya Müdafiə Nazirliyindən də bir bəyanat yayıldı. Ancaq ki, yenə də iki müdafiə naziri öz aralarında bu məsələni həll etdilər. Rusiya ə, Müdafiə Naziri öz bəyanatı yayıdı. Azərbaycan tərəfi ə, öz mövqeyini göstərdi. Bəli, rəsmi şartı. açıqlama. Və ota, orada hə, hətta yaşayış məntəqələrinin düzgün adlandırılmaması da vurgulandı, vurgulandı. Olaraq, Ona görə düşünürəm, yenə də deyirəm, heç bir narahatçılığa səbəb yoxdur və biz indi də həmişə də Rusiya sülh məramlı qüvələri ilə təmasdayıq. Bəli, bizim mən gizlətmirəm və cəmiyyət də bunu gizlətmir və demək olar ki, Azərbaycan Respublikası Silahlı Qüvələrin Ali Başkomandanı da bəzən öz fikirlərini söyləyir, Rusiya sülh məramlı qüvələrin daha da keyfiyyətli öz missiyasını daşıması ilə bağlı. Yəni bilirsiniz 4-cü bənd hələ də yerinə yetirilmir və hə. bu gün Azərbaycan bu məsələni çox ciddi qoyur ki 4-cü bərt tərsilə edilməsi məsələsi həll olunsun və bunu Rusiya Silmaramlı qüvələri yerinə yetirməlidirlər. Ona görə də düşünürəm ki bu məsələ də ortaya ajiatajla məs Müəyyən bir şəkildə süyni şəkildə şişirdilmiş şəkildə, ee, informasiya sahəsində belə deyək, e, yayılıb və öz əksini tapır. Qeyd etdiyiniz kimi 10 Noyabr bəyanatı 2020-ci il bəyanatında yerinə yetirilməyən 4-cü bənddən danışırıq. Hansı ki, Sülh Məramlar tərəfindən bu reallaşdırılmalıdır. Məsələn, BMT-nin də qərarları var idi. Azərbaycan dəfələrlə bu 30 il ərzində tələb elədi o qərarların icra olunmasını. Cənab prezident də vurğuladı ki, qərarları icra etmədi beynəlxalq aləm Biz öz-özümüz bunu həll etməli olduq. İndi bu məqamda necə bir oxşarlılıq eləmək olar mı? Bu 4-cü bənd icra edilmirsə Azərbaycan məcbur olub anti-terror əməliyyatı keçirə bilərmi, yoxsa yox? Azərbaycan Rusiyayla yen də deyirəm, artıq müttəfiqlik haqqında sadiş imzalayır. Azərbaycanın razılığı ilə Rusiya sülh məramlı qüvvələr Azərbaycanda müvəqqəti yerləşir. Bəli. Və ə, ə, əgər ehtiyac olarsa, düşünürəm ki, bilirsiniz ki, mütəmadi olaraq rəhbərlik də görüşür. Yəni bu yaxınlarda Azərbaycan ə, müdafiə nazirinin birinci müavini, baş qərargah rəisi cənab general polkovnik Kərim Vəliyev, Kərim Vəliyev də nə tərdiyərlər görüşüb Ə, Rusiyanın yüksək rütbəli nümayəndəsi ilə və orada da bu məsələlər Bu, məsələ müzakir bu məsələlər bəli, müzakirə Bu məsələ yox, də. ancaq ki təxirə salınma məsələsi müzakirə olunub. Baxın, yani, Erməni silahlarının çıxarılması bəli, məsələsi. Bəli, baxın, də. bax bu fonda yenə də bu təxribat mexanizmi işləyib və Azərbaycanı elə qələmə verirlər ki, güya Azərbaycan irəliləyib, güya Azərbaycan harasa girib, nə isə güya Azərbaycan belədik azad eliyib. Ona görə də düşünürəm ki bu hələ belə ortaya atılmıb. Yəni bununla da müəyyən bir şəkildə tərkislə edilmə məsələsinə əngəlləmə istəyirlər, mane olmaq istəyirlər. Yenə yəni də deyirəm, hələ ki Rusiya sülh məramlı qüvvələri 4-cü bəndin yerinə yetirilməsi haqqında Azərbaycanı belədir ki yox sözü və yaxud mənfi fikri bildirmir. Bu proses gedir və hal-hazırda bəzi məlumatlara görə iyun ayında bu məsələ öz praktiki həllini tapmalıdır. Amma biz ə, hər zaman sizinlə söhbətimizdə də ümumiyyətlə cəmiyyət qeyd elədə cəmiyyətdə də rus sülh məramallarının bir fəaliyyətsizliyi hiss olunur, yəni Yəni bunun e, bu aradan qalxması, yəni bu temp olacaq mı? Necə hiss edirsiniz? Mən deyərdim ki, bu gün əgər biz deyirik ki, Azərbaycan bütün əraziyə nəzarət eləyir və Sürməhrəmli qüvvələrin də fəaliyyətinə e, nəzarət eləyir. Onlarla sıx şəkildə işləyir. Bilirsiniz, türk qardaşlarımızın iştiraki ilə olan monitoring qrupu var. Orda da müəyyən e, nətərdiylər nəzarət aparılır. E, və məs Azərbaycanın nəzarət mexanizmi Ə, Rusiya'nın öz sülməramlı misyasını daha keyfiyyətli və yaxud daha məqsəd yönlü keçirtməsini belə deyək yönəlmiş nəzarətdir. Əgər bu nəzarət olmasaydı elə demək olmazdı, nələr biz gözləyəcəyidik. Siz bilirsiniz ki, məlumat var ki, ə, bəzən Rusiya sülməramlı qüvələrin maşını ilə bəzi sursatlar gətirilir ora, bəzi şəxslər gətirilir ora. Ə, bəzə orada nətər deyərlər artıq öz biznes növlərlə məşğuldur. Bu haqqda da məlumatlar var. Bəzi hərbi bələdiyyəq dairələr orada olan sülməramlı qüvvələrin rəhbərliyi tərəfindən. Yen də deyirəm, hər şey Azərbaycanın ə müvafiq qurumların nəzarəti altındadır. Nəzarət bir istiqamətdən deyil, bir neçə istiqamətdəndir. Azərbaycan ə, dövləti daim ə, məlumat alır və hər bir məlumata dərhal reaksiya verərək Rusiya Rus Sülymanramlı qüvələri məs öz fəaliyyəti ilə məşğul olmağa ə, öz tələblərini, haqlı tələblərini qoyur. Hı hı. Bu məqamda biz ə, Xankəndində də, yəni bu bir ara qazın tələbi ilə bağlı orada bir narazılıq keçirdirdi Erməni əhalisi hansı ki onlar Azərbaycan vətəndaşları var, orada yaşayırlar. Amma orada bir separatçı rejimin təsir mexanizmi var faktiki olaraq. İdarə onların taleyini necə görürsüz? Yəni bu Nə mə, bunların bir nə qədər olacaq bunun bir ömrü ki, bitsin bu məsələ artıq. Çünki orada yaşayan ermənilərin özünündə həyatının təhlükədə olması səbəbkarı elə bilmənalı olaraq ermənilərin o separatçı rejimidir. Və ona rəhbərlik idi. İşdə işte ordadır ki, orada olan əhali, orada olan separatçı rejimin əsrindədir. Və əlbəttə mən bizim də bütün apardığımız işlərimiz də ondan ibarət idi ki, separatçı rejiminin təsirini minimum endirmək və tərşilə edilməsi bu demək olar ki bu təsirin minimuma endirilməsi əsas bir mərhələsidir. Tərşilə olunandan sonra artıq digər məsələlər daha tez sürətlə həll olunacaq. Hələ ki Erməni separatçıların əlində və orda olan qanunsuz silah daşıyanlar varsa bu davam edəcək. Ona görə bu gün Azərbaycan dövləti bu məsələni çox ciddi qoyur və bütün hərbi dairələrdə, görüşlərdə bu məsələ ən e, belə deyək, mərkəzdə olan bir məsələdir və düşünürəm ki, bunun həllindən sonra biz o məsələlərin, digər məsələlərin daha da sürətlənməsi və e, Azərbaycan maraqlarına uyğun inkişaf etdirməsinin şahidi olacağıq. Bir son sualım olacaq sizə yekunlaşdıracağıq. Zakir Həsənovun bu gün müdafiə nazirinin bir müsahibə keçirdiyi qeyd edildi və eyni zamanda Azərbaycan sərhədlərində, bundan əlavə hansı ki, azad edilmiş torpaqlarımızda, ərazilərimizdə bizim hərbi hissələrin daim hazır vəziyyətdə olması məqamı vurğulanıbdı. Bu məsələ ilə bağlı da onu müxtəlif şərh edənlər var. Siz necə baxırsınız məs bu məqamda? Yoxsa bu adi prosedur qayda kimi qəbul edilir? Mən deyərdim ki, Azərbaycan Müdafiə Naziri cənab general polkovnik Zakir Həsenov daim ə, Azərbaycan Respublikası Silahlı Qüvələrin Ali Başkomandanı, Azərbaycan Respublikası Prezidenti cənab İlham Əliyevin göstərişlərini yerinə yetirərək ə, lazım olan göstərişləri verir ə, və məruzələr dinlənilir. Əvvəl bu da heç bir e, bələdiyyə ki, e, hansısa istisna hal kimi bunu qəbul etmək lazım deyil. Bu müdafiə nazirliyində aparan işdir, normal işdir ya, yəni planlı işdir və müdafiə naziri hər zaman e, müşavirə də keçirə bilər, tapşırıqlar da verə bilər və e, bu Azərbaycan Müdafiə Nazirliyində demək olar ki, adi bir rejimlədir. Bu başqa bir şey yoxdur burda. Vaxtınız üçün də təşəkkür eləyirəm. Bu həssas məqamda, həssas mövzuları müzakirəsində bizlə bərabər iştirak etdiyinizə görə və olun, son olaraq belə hesab eləyirəm ki, yayılan hər bir məlumatda həssas olmaqla yanaşı rəsmi mənbələrimizi diqqətdə saxlamaq bə ən vacib məqamdır. Rəsmi məlumatlara ə, diqqət yetirmək lazımdır. Oldu, təşəkkür edirəm, minnətdaram bir daha. Çox sağ olun, diqqətinizə görə təşəkkür eləyirəm. Right? Can you see? I just it's got shot. it. It's happening now. Not long enough.